Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi fitness məşqçisi Kamil Zeynallı Domedova havalimanında saxlanılıb. 124 az bizim mediaya istinadən bildirir ki, sosial şəbəkədə Kamilin Moskvada polis bölməsində olan daha bir videosu yayılıb. Həmin görüntülərdə Zeynallı dəmir barmaqlılar arasında çəmədanını bağladığı kadrları əks olunub. Qeyd edək ki, Kamil Zeynallının saxlanılması xəbərini sosial şəbəkə hesabında paylaşdığı video müraciətdə deyib. O, Ermənistan məni beynəlxalq axtarışa verilmiş. May ayının 5-dən axtarılmışam. Buna baxmayaraq mən 3 dəfə Rusiyaya gəlib getmişəm. İndi deyirlər, ya səni Ermənistana təhvil verəcək, ya da onlar gəlib aparacaqlar. Sabah məni məhkəməyə çıxaracaqlar. Ümid edirəm ki, dövlət qurumlarımız mənə dəstək olarlar. Qoymazlar ki, məni onlara təhvil versinlər. İndi bölmədəyəm, gözləyirəm. İnşallah yaxşı olar, sözlərini dilə gətirib.